Salam əziz şagirdlər, hər vaxtınız xeyir. Demək, bugün 24 yanvar 2021-ci il tarixində işlədiyiniz sınav imtahanında olan riyaziyyat suallarını sizlərə izah edirəm. İzahımı sona qədər diqqətlə dinləyin. Aha, birinci testimizə baxaq. Birinci testimizin şərtində verilir ki, uyğunsuzluğu müəyyən edin. 45 böl 9. Demək, 45-i 9-a böldükdə neçə edir? 5. 0 vur 5. 0-ı 5-ə vurduqda neçə edir? 0. Aha, 5 0-a bərabərdirmi? Xeyir, bərabər deyil. Demək ki, elə uyğunsuz variantımız A variantıdır. İndi digər variantlara baxaq. 63 böl 9. 63-ü 9-a böldükdə neçə edir? 7. 21 böl 3. 21-i 3-ə də böldükdə 7-dir. 7, 7-yə bərabərdir. Bu doğrudur. 13 üstəgəl 7. 13-ün üzərinə 7 gəldikdə 20 edəcək. 25 çıx 5. 25-dən də 5 çıxanda 20 edəcək. Demək ki, 20 20-yə bərabərdir. Daha sonra ikinci testimiz. İkinci testimizin şərtində verilir ki, ədədi 8 dəfə artırsaq 56 edər. Bu ədədi 12 dəfə artırsaq neçə edər? Aha, ədədi 8 dəfə artırsaq 56 edər. Yəni, 8-i biz hansı ədədə vuranda 56 edir? Necə tapırıq? 56-nı 8-ə bölürük. 56-nı 8-ə böldükdə 7-dir. Yəni, 7 vur 8, 56-dır. Aha, bu ədədi, yəni 7-ni 12 dəfə artırsaq neçə edər? Nə edirik? 7-ni 12-yə vururuq. Demək, 7 vur 2, 14, 4 yazırıq 1 yadda. 7 vur 1, 7, 1 də yadda 8, 84 doğru variant A variantıdır. Üçüncü testimiz. Aha, üçüncü testimizin şərtində verilir ki, ata 6 kilogram düyü 3 kilogram qənd aldı. 3 kilogram qəndə 3 manat, 6 kilogram düyü isə 12 manat verdi. Düyü və qəndin 1 kilogramı neçəyədir? Aha, demək necə tapırıq? Ata 3 kilogram qəndə 3 manat verir. 3 kilogram qəndimiz 3 manatdırsa, 1 kilogram qəndimiz neçəyədir? Necə tapırıq? 3-ü 3-ə bölürük. 1 manat. Demək, 1 kilogram qəndimiz 1 manatdır. 2 kilogram qəndimiz o zaman 2 manat olmuş olacaq. 3 kilogram qəndimiz də 3 manat olmuş olacaq. Demək, qəndimizin 1 kilogramı 1 manatdır. İndi baxaq. 6 kilogram düyüyə 12 manat verdi. Aha, bəs 6 kilogram düyüyə 12 manat verirsə, bizim 1 kilogram düyümüz neçəyədir? Nə edirik? 12-ni 6-ya bölürük. 2 manat. Demək, 1 kilogram düyü də 2 manat olmuş olur. Düyü və qəndin 1 kilogramını tapmaq istənilir bizdən şərtdən. Nə edirik? Hesablayırıq. 3-3-ə böldük, 12-ni də 6-ya böldük və cavabı tapdıq. Demək, düyünün 1 kilogramı 2 manatdır. 2 manat düyüdür. Və qəndin də 1 kilogramı 1 manatdır. Doğru variant B variantı. Dördüncü test. Nöqtələrin yerinə hansı müqayisə işarəsi qoyulmalıdır? 25 üzərinə gəlsin 32, 96 çıxılsın 14. Nə edirik? Əvvəlcə hesablayırıq. Daha sonra müqayisə edirik. 25-in üzərinə 32-ni gələk. 5-in üzərinə 2 gəldikdə 7, 2-in üzərinə 3 gəldikdə 5, 57. 96-dan 14-ü çıxaq. 6-dan 4 çıxanda 2, 9-dan 1 çıxanda 8. Aha, demək burada oldu 57, burada oldu 82. Demək 57 82-dən təbii ki, kiçikdir. Doğru variant B variantıdır. 5-ci test 876 ədədini əvvəlcə yüzlük, daha sonra onluğa qədər yuvarlaqlaşdırın. Aha, baxaq, 876-da 6 təklik, 7 onluq, 8 isə yüzlükdür. Gəlin bunu yüzlüyə qədər yuvarlaqlaşdıraq. Yüzlüyümüz neçə oldu? 8. İndi 8-dən sonra gələn rəqəmə baxırıq. Neçədir? 7.
Demek, eğer rəqəmdən sonra 0, 1, 2, 3, 4 gələrsə, əvvəlki rəqəm olduğu kimi qalır. 5, 6, 7, 8, 9 gələrsə isə həmin bu rəqəm bir vahid artır. Baxın, 8-dən sonra 7 gəlib. Demek ki, 8-imiz bir vahid artacaq. Olacaq 9, 7-dən 6 da olacaq 0. Demek 100'lüğe kadar yuvarlaqlaşdırdıq. Oldu 900. 10'luğa kadar yuvarlaqlaşdırdıq deysə. 10'luğumuz neçədir? 7'dir. Ve 7'den sonra gələnə baxırıq 6. Aha, 7'den sonra 6 gəlib. Ona görə bu 8 olduğu kimi qalır. Bu 7 bir vahid artır olur 8. 6 da olur 0. 880. Demek 876'ı 100'lüğe kadar yuvarlaqlaşdırdıq da 900 oldu. 10'luğa kadar yuvarlaqlaşdırdıq da 880 olmuş oldu. Doğru variant C variantı. 6-cı test. Cəmi tapıb 10'luğa kadar yuvarlaqlaşdırın. Gəlin cəmi tapaq. 121'in üzerine 32 gəlirik. 1'in üzerine 2 gəldikdə işte 3, 2'in üzerine 3 gəldikdə işte 5 ve 1. 153. İndi isə 153'ü 10'luğa kadar yuvarlaqlaşdıraq. 3 təklik, 5 onluq, 1 yüzlük. Onluğumuz neçədir? 5. Demek ki 15. Daha sonra 5'dən sonra gələn rəqəmə baxırıq. 3'dür. Aha, bu 3'dürsə, o zaman 5 olduğu kimi qalacaq və bu 3'də 0'a çevriləcək. Olacaq 150. Demek yuvarlaqlaşdırdıqda 10'luğa qədər, 100'lüğe qədər yuvarlaqlaşdırma deyilirsə, 10'luqdan, 100'lükdən sonraki rəqəmə baxırıq. 0, 1, 2, 3, 4 olarsa olduğu kimi qalır. 5, 6, 7, 8, 9 olarsa isə bir vahid artır. Baxın, burada 5'dən sonra 3 gəlib. Demək nədir? 5'dən kiçikdir də. Ona görə 15 olduğu kimi qalır, 3'də 0'a çevrilir. Doğru variant C variantıdır. 153 onluğa qədər yuvarlaqlaşdırdıqda 150 etmiş olacaq. 7-ci test 634'ün üzerine bir ədəd gəlmiş və 989 etmişdir. Bu hansı ədəddir? Necə tapırıq? 989'dan 634'ü çıxırıq. Baxaq, 9'dan 4 çıxanda 5, 8'dan 3 çıxanda 5, 9'dan 6 çıxanda 3, 355 doğru variant, B variantı. Təlliyi həll edin. 763 çıx in, bərabərdir 245. Aha, 763'dən hansısa ədədi çıxıb 245 alıb. Bunu necə tapırıq? Elə 763'dən 245'i çıxıb, buradakı eni tapa bilirik. 763 çıx 245. 3'dən 5 çıxmaq olmur, 13'dən 5 çıxacaq. 8. Daha sonra 6'dan 1 vahid 3'e verdiğimiz için burada neçə qalır? 5. 5'dən 4 çıxanda 1. Daha sonra 7'dən de 2 çıxanda 5. 510, 8 doğru variant, C variantı. 9-cu test. Məntiqi ardıcılığı tamamlayın. Ton, sentiner, milliqram. Aha, bunlar ağırlıq vahidləridir. Santimetr uzunluq vahididir. Gün zaman vahididir. Kilogram ağırlıq vahididir. Demek ki, məntiqi ardıcılığımız elə C variantındakı kilogramdır. Daha sonra 10-cu test. 9'u 12 dəfə artırıb, üzerine 34 gəldikdə alınan ədədi 395 ilə müqayisə edin. 9'u 12 dəfə artırırıq. Yəni 9 vur 12. Demek ki, 9'u 2'ye vurduq da 18, 8 yazırıq 1 yatda. 9'u 1'e vuranda da 9, 1'e yatda 10. Eləyir 108. 9'u 12 dəfə artırdıq, elədi 108. Sonra 108'in üzerine 34 gəlirik. Baxaq, 800'in üzerine 4 gəldik de 12 yazırıq 1 yatda. 0'ın üzerine 3 gəldik de 3, bu da 1 yatda 4, 1'i de yazırıq 142. Aha, 9'u 12 dəfə artırıb, üzerine 34 gəldikdə neçə oldu? 142. İndi biz 142'ni 395 ilə müqayisə etməliyik. Təbii ki, 142 395'dən kiçikdir. Doğru variant A variantı. Və bununla da sualların, testlerin izahı yekunlaşdı. Növbəti izahlarda, növbəti sınav imtihanlarında görüşənə dək hələlik.